Axşamınız xeyir olsun əziz dostlar. Hamınızı buradan salamlayıram. Targov'dan canlı yayın başlayır. Gözəl qardaşlar. Xoş gördük. Necəsiz? Əziz dostlar, birinci bildirim ki, bu dəqiqə elə saatlar görəcəksiniz ki, dəhşət. Dəhşət də, yəni tarixdə olmayan şeylər görəcəksiniz. Axşamın xeyir. Xoş gördük Cavid Əliyev. Salam əmi 4411. Xoş gördük əziz qardaş. Sağ olun, var olun. O qədər saatlarımız var ki, nə qədər gec çıxırıqsa o qədər də saat çoxalır. Çoxdur saat və inşallah qiymətləri də salırıq. Yaxşı saatlar olacaq. Yo, axşamın xeyir olsun gözəl insan. Axşamınız xeyir, Qarabağ Azərbaycandır. Bəli, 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 Qarabağ Azərbaycandır. Vahid müəllimi salamlayıram, Kərimovu, sağ olsun. Bizim canlımıza girib bizə baxır, sağ olsun. Qarabağ Azərbaycandır yazır ki, necəsiniz? Çox sağ olun, siz yaxşı olanda biz də yaxşı olduq. Zavra salam de 4411 təşəkkür dedim. Aleyküm selam. 104 nəfər canlını izləyir, oldu 111 nəfər. Gözəl. Aleyküm salam. Xoş gördük. 50 manata saat var mı? Olar. Amma gərək verilişə baxasan, əlimizə düşəndə göstərəcəyik. Bax, beləsi var bir dənəsi. Sənə verərəm bunu 60 manata. Mexanika Patek Philippe buna bax. Yəni mayası ilə 50 manat, 10 manat çörək verərsən. İnşallah. Əziz dostlar, saatlarımız çoxdur, amma sizlərdən yoxdur, həqiqətdə. Bu günləri mənə bir dənə saat gətiriblər. Baxın. Longines mexanika. Avtomatik salafanda. Yəni bu qola taxılmayıb. Bu yenə dediyim, bütün Azərbaycan bu dəqiqə nə saatı varsa gətirirlər mənim yanıma. İşlənməyib. 150 manat sonu. Görürsünüz nə yaxşı qiymətdir. 150 manat avtomatik. Bəli əziz qardaşlar, indi keçək bu biri saatlara. Zar bu çox bahadır. Bunu neçəyə sataq? 3000-ə. 3000-ə. Əziz dostlar, qəşəng bir saat var. Qiymətindən də aşağı verilir. Avtomatik. Qiyməti 3000 manat. Bəli, bəli, bəli. Saatlarımız çoxdur. Rolex istəyən qardaş, buyur. Qəşəng, buna bax. Rolex avtomatik 250 manat. Kutusu, korobkası, hər şeyi də var. Qiymətindən də aşağı satılır. Bəli, əziz dostlar, orijinal Tissot var. Biz korobkalarını sökmüşük ki, bir də korobka aç filan ilə 400 manata. Ən son modellərdəndir bax bu. Görürsünüz? Hə, əziz dostlar, qəşəng bir dənə belə bir saatım var. Orijinaldır bax. Rəngi getməyən, orijinal fosil. Əziz dostlar, qiyməti 230 azın. Görürsünüz? Yəni 250-dən aşağı verməmişəm. İndi endirim olduğuna görə biraz endirim eləyirik. Görürsünüz? Əla. Qadın üçün bir 20 ilin saatıdır. Şopartdır. Amma orijinaldır. Karobkası, pasportu, salafanı. Bunu evdə saxlayıblar. 20 il. 220 azın. Görürsünüz? Görürsünüz? Bax, orijinal Royal var. Buyurun əziz dostlar. Orijinal Royal 280 azın. Bunun qiyməti bir 700-800 manat var. Görürsünüz əziz dostlar. Bax belə. Kimə lazımdır buyursun. Bir dənə qəşəng Tissotum var əziz dostlar. Deyim sizə ki, bir dənə cızığı yoxdur buna bax. İdeal korobkası, pasportu, hər şey var. Qiyməti 450 manat. 450 AZN. Gözəl bir rado saatımız var əziz dostlar. Buyurun. İdeal və təptəzə. Qiyməti 130 manat. 130 manat. Qəşəng bir radon var. Təptəzədir bu da. Qiyməti 150 manat. Təptəzə salafandır. Azərbaycanın yarısı mən başa düşmürəm. Bu gün saat hədiyyə eləyirlər. Səhər gətirir qoyur satışı. Deyir taxa bilmirəm. Bəziləri deyir həvəsim yoxdur. Bir dənə orijinal zigzag var. Orijinal Yaponski 600 manat. Birdən ola bilər də kimsə. Yəni işlənməyib bu saat. 600 azıyla. Bizdə 350-yə də var, 300-ə də var. Bax bu saatlardan amma bu qədimi olduğuna görə çox pahalıdır. Bəli əziz dostlar, bu da İsveçrənin qəşəng saatıdır. Avtomatik qolda qurulan İsveçrənin saatıdır. 450 azıyla. Təptəzə bax. Avtomatik qurulan. Belə əziz dostlar, qəşəng bir dənə kollecimiz var bax. Avtomatik qolda qurulan Zavodskoy kollec 250 AZN. Yəni işlənib azca da belə. Pis vəziyyətdə deyil. 250 AZN-dir baxın. Əziz dostlar, bir gözəl saatım var. Mexanikidir gördüyünüz kimi baxın. Bir dənə cızığı da yoxdur. Bu avtomatik qolla qurulan. Qiyməti 150 manat. 150 manat. Görürsünüz. Bax bu Frank Müller'dir, mexanikadır. 100 manat. Yəni bunun hər vidində var. Qarası var, sarısı var, içi başqa rəng olan var. Yəni görürsünüz qiyməti 100 manat. Orijinal Citizen saat. Yaponiyanın avtomatik Citizen saatı 200 manat. Cızığı da yoxdur bax. 200 manat. Buyurun əziz dostlar bir gözəl Longines mexaniki saat var. Bunu TikTok'ta koymuşam 150 manat. Ama bu günləri burada canlıda sonu 100 manatdır. 100 manata Longines mexaniki qolda qurulan. Bəli əziz dostlar. Buyurun qadın saatı Swarovski. Görürsünüz orijinaldır, qiymətdə çox bahadır. Deməyə qorxuram, amma biz bunu satırıq 200 azıyla. Buyurun əziz dostlar. Bax bu da orijinal saatdır. TikToka da qoymuşam. Görürsünüz. 180 azıyın. Bax burada həmən saatları endirimə salmışam. Yəni biraz ucuz qiymətə. Qadın üçün orijinal bax belə saatımız var. Rəngi getməyəcək ömrü boyu. Elə belə də qalacaq. Görürsünüz. Qiyməti 130 manat. Tissot saat əziz dostlar 35 manata. Buyurun. Elə bunun kəməri məndə satışda bu dəqiqə. 35 manatdır bax bu kəmər. Belə də almışıq ona görə. Əziz dostlar baxın. Orijinal saatdır. Avtomatik qolda qurulan. Qiyməti 3000 manat. 3000 AZN. Longines olanı 100 manat nə? Başa düşmədim. Əgər pul atmaq istəyirsənsə 050 331 44 84-ə təptəzə Evrozamokla. Zaura yaz orada. Kart atacaq. Bəli, nömrə odur bax. Nömrə odur. Buyurun. Ha, 100 manat burada da son qiymət. Ağırlığından əlimdə saxlaya bilmirəm. Bəli əziz dostlar, bu günləri Mod Blanc çıxartmışıq. Mod Blanc. Baxın, ideal vəziyyətdə işləyir, görürsünüz də bax. Son qiymət 100 manat. Bunu da qoymuşuq 150-yə. Görürsünüz. Belə. Bax bu orijinal saatdır. Orijinal əziz dostlar. Lacoste orijinal saatdır. Son qiymət 50 manat. 50 manat. Bax bu orijinal saatdır, qadın üçündür, amma orijinaldır. 45 manat. 298 nəfər bizi izləyir. Əziz dostlar, bir dənə qəşəng loçum var. 150 manata. 150 manata. Kimə lazım olsa buyurun. Görürsünüz. Əladır. Orijinal Samsung. Endirimə salmışıq 80 manata. Kimə lazım olsa 050 331 44 84 əlaqə saxlayın. 303 nəfər, 310 nəfər, 316 nəfər bizi izləyir. Orijinal qadın zadıdır, İsveçrəndir. Qiyməti 100 manat. Vestas saat. Görürsünüz. 325 nəfər bizi izləyir əziz dostlar. Buyurun, gözəl şopar saatıdır. Görürsünüz. 100 manata. 100 manat. Demək olar işlənməyib bax. 100 manata. Sabahları bu efirdə olacaq. İnşallah kim baxa bilməyibsə, bugünkü tarixi yazacaq. Saat sazı TikTok'da canlı yayımda bugünkü tarix. Çıxacaq, yenidən oturub baxa bilər. Orijinal Rado mexanika. Mexanika, avtomatik qolda qurulan. Görürsünüz. Qiyməti 700 manat. 700 manat. Qaşları da bahalıdır. Buyurun əziz dostlar, qadın üçün gözəl orijinal saatdır. Qiyməti 180 manat. Amma bunu 200 neçəyə qoymuşuq. Orientlərin hər növü var bizdə, hər növü. Və inanırsınız ki, da saat düzəltməyə vaxt yoxdur. Ancaq saat alırlar. Millət gəlir saat almağa. Bəli əziz dostlar, buyurun. Gözəl bir Longines saatı, qiyməti 100 manat. 100 manat. Orijinal Armani salafandadır, işlənməyib 100 manat. Görürsünüz. Alo. Bəli qardaş. Aleyküm salam. Buyurun əziz dostlar, bax belə bir qızıl suyunda SSR-nin saatı var, mexanika. Zarya saatı. Qiyməti 180 manat. Pulsuz çatdırır. 180 manat. Azərbaycanın bütün rayonlarına çatdırma var. Azərbaycanın bütün rayonlarına. Orijinal Swatch İsveçrənin saatıdır, qiyməti 120 manat. 120 manat əziz dostlar. Buyurun, gözəl bir qadın üçün Armani saatı. 100 manat. 100 manat əziz dostlar. Armani saat qadın üçün. Təptəzədir bax, evro zamokla. Orijinal İsveçrənin saatıdır, luç kimi nazik idi, amma sonu 250 manatdır. Yəni bu elə saat ki, bunu çölə atmaq olmaz. Luçdan 50 dəfə yaxşı saatdır. Orijinal İsveçrənin üstü də 20% qızıllandı. Deyir bir manata nə var? Bir manata sənə batareya verərəm də. Aparıb qoyarsan saatı bax. Orijinal Orient saatı. Qiyməti 100 manat əziz dostlar. Görürsünüz. Bax elə artıq söz yazan olanda artıq bloklanacaq, inciməyin. Hansı? Göndərirəm. Ağdama gedirəm saat. Hə göndərdi, pulum vursun kartı. Əziz dostlar, bir dənə saat göstərəcəm. Belə saat heç yerdə satışda olmayıb. Təmiz gümüş 60 neçə qram. Saata bax. Gümüş 60 neçə qram. Saata bax. Görürsünüz. İdeal. Qiyməti 400 manat. Yəni bu hər yerdə 550 manata satılır. Əlvan xoş gördük ay Əlvan. Buyurun qadın üçün qız saatı 30 manat. Belə bir gözəl saatım var. Qızıl suyunda 75-ci ilin luç saatıdır. Qiyməti 100 manat. Mexanika. Düpbədüzdə işləyir baxın. Bəziləri yazır ki Casio'muz var. Elə Casio yoxdur ki bizdə olmasın. Bəlkə bir 30 dənədir. Əziz dostlar, bilirsiniz də bu nə saatdır? Hermes. Orijinal Hermesə bax. Bax kəməri də özünündür, baxın. Zavatskoy. Qiyməti 230 AZN. Əziz dostlar, bir gün o qədər orijinal saat göstərəcəm sizə ki, yorulasız, bezəsiz, baxmayasınız. 405 nəfər canlıdan izləyir. Hələ tam bahaları göstərməmişəm. İndi göstərəcəm. Orijinal İsveçrənin saatıdır. Mağazaya girin baxın. 600 manata yaxın qiymətidir. Sonu 150 manat. Bir dənə cızığı yoxdur. Təptəzədir əziz dostlar. Bax belə bir Casio var əziz dostlar. Elektrondur, qiyməti 50 manat. Azərbaycanın bütün rayonlarına çatdırma var. Bu dəqiqə zəng eləyə bilərsiniz canlıya 050 331 44 84-də zəng eləyin əziz dostlar. Biz sizin xidmətinizdəyik. Nömrə yazıldı orada. 500 nəfər bizi izləyir əziz dostlar. Allah sizi var eləsin. Bir dənə orijinal saat var. Baxın. Bir dənə defekti budur, bilmədim. Polirovka elədim buranı. Bunun qiyməti bir 3-400 manat olar. Verəcəm bunu 30 manata. Baxın, orijinal. Bunu istəyirəm gümüş suyuna saldıram. O da vaxtım yoxdur, baş qarışıb. Suya salınsa 200'ə rahat gedəcək. Görürsünüz, 30 manat. Bəli, bəli. Buyurun, gözəl bir Armani saatı. Baxın, təptəzədir əziz dostlar. 100 manata. Görürsünüz? 100 manat. Kişi üçündür, bəli. Kişi üçündür. 100 manat. Yazırlar kaç yönetçidir. Hansı kaç yüz Zavur? Hansını gösterdim ki yadımdan çıxdı. Hı? Maşallah saatlarda. Yaxşı keçək bahalara da. Keçək bahalara. Bunları yere gösterdim, yığıydım yuxarı. Eybi yoxdur. Sizə bir dənə qəşəng Seiko saat göstərəcəm. Baxın əziz dostlar, 512 nəfər bizi izləyir. Seiko 600 manata. Baxın, amma TikTok dostu olsa biz onlara endirim eləyirik. Çünki neçə illərdir bizdəndir. Görürsünüz. Deyəsən biri yazmış ki, Seymur yeznəmizdir. Bəli, Seymur kimi oğul Azərbaycanda yoxdur. Maşallah olsun. Yeznəmdir, bəli. Yeznə demirlər, kürəkən deyirlər də. Belə. Bəli, əziz dostlar, neyniyim? Keçirəm bağlara yavaş yavaş. Bunları göstərmişəm. Orijinal Longines. Mexaniki, avtomatik qolda qurulan qiyməti 1505 manat. 1505 manat. Necədir? Uşaqlıqdan dostluq. Hə, yaxşı dostun var sənin. Vallah. Seymur ağır təbiətli, gözəl insandır. Allah korusun. Bəli, bəli, bəli. Bu belə, bunu göstərdim. Longines. Orijinal Tissot. Elə belə göstərimiz var. Orijinal Tissot əziz dostlar. 450 manatı. Yenə deyirəm, alanda endirim olacaq. Görürsünüz. Yazır ki, oxumadı yazdığımı. Oxudum. Görürsən, hamısını oxumaq olmur da. Olur ki, üzürlü say. Görmürəm. Əziz dostlar, orijinal Raymond Weil. Orijinal Raymond Weil. Bu neçə deyə Zavur? 1200 mü? 1200 azıyla. Frank Müller'i vereceğim size 100 manata. Mexanika. Mexanika. Canlı yayımdır bu dəqiqə. Kim istəyir gələ də bilər. Neyse, bunları yıqırağa da mənə kömək elədim. Mən çatdıra bilmirəm. Buyurun əziz dostlar. Orijinal. Bunların hamısının pasportu, sənədi. Hər şeyi var. Görürsünüz də Tissot saat. Buyurun. Kimə lazım olsa qiyməti 500 manat. Gözəl saat. Bu saatın adı nədir ya? Zahır gözüm görünmür. Gucci deyəsən, hə? Original Gucci, mexanika. Qoyun sizə göstərim. Əziz dostlar, 600-dən çox adam bizi izləyir əziz dostlar. Original Gucci bu gün o qədər bahalı saat göstərəcəm. Diqqətiniz burada olsun. Original Gucci. Mexanika qiyməti 1000 manat. Mən elə biləm 1000-dir də bu Zaur. Yoxsa bahadır? Bəli. 1000 manat. Sən bunları yığışdır. Görün nə tissotları. Bakıda kimdə var bu qədər saat? Buyurun baxın. Original Tissot. Hamilton. Hamilton, Hamilton. O elə biləm Tissot. Üzürü sayın Hamilton saat. Bu neçədir Zaur? Bu da 1000. 1000 manat. Elə də bilirdim. Necəsiniz Hacı dayı? Sağ ol. Arayan saatlarını göstərəcəm. Darıxmayın. Biraz növbə iləndir. Buyurun, orijinal Tissot. Orijinal Tissot, əziz dostlar. Qiyməti 400 manat. Öz kəməri ilə, öz Evrozamoku ilə, əziz dostlar, bu da gözəl bir saat. Bunu da 100 manata. Təptəzədir. 100 manata. İşte bunu da götür. Göstərəm. Bunu göstərməmişəm. Oo. Görün nə Raymond Vell'dir, ya Rəbb, buna bax. Ey. Raymond Vell, buna bax. Arxasına baxın, elə bildim göstərmişəm. Raymond Vell, əziz dostlar, idealda, mexanika özü ağır. 600 nəfərə yaxın bizi izləyirlər, əziz dostlar. Bu neçə deyək, Zaur? 1400. 1400 gözəl qiymət. 1400 AZN. Buyurun. Hı hı. Bunu göstərdik? Yox. Yox. Diqqətiniz burada olsun çünki bahalı saatlar gedir. Original Tissot hamısının karobkası, pasportu buradadır. Original Tissot əziz dostlar, qiyməti 400 manat. Görürsünüz də 400 manat. Original Tissot qiyməti 370 manat. Hamısının karobkası, pasportu. Original Tissot əziz dostlar, qoyun lap belə göstərim. Baxın. Öz qiyməti 2350 manatdır. Satılır 700 manata. Görürsünüz? 700 manata. Bəli əziz dostlar. Original Tissot. Buyurun. Qiyməti 400 manat. 400 azayın. Original Tissot. Buyurun əziz dostlar, qiyməti 450 yazın. Hamısının karobkası, pasportu, hər şeydə var. Original Tissot mexanika, əziz dostlar. Buyurun. Qiyməti 600 manat. 600 AZN. Əziz dostlar. Görürsünüz. Buna baxıldı ha. İndi sizə bir gözəl bahalı saat göstərəcəyəm. Əziz dostlar, bu karobkadadır. Buyurun. Fredrik Konstantin görürsünüz də. Çünki sabah YouTube'da olacaq. Millət də bahalı saat istəyir. Burada da bir karobkası var. Gördüyünüz kimi görürsünüz də. 610 nəfər bizi izləyir. Baxın əziz dostlar, sənədləri, pasportu, hər şeyi bax buradadır. Oy, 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 oy. Sənədləri görürsünüz, açdı. Bəli əziz dostlar, bunu bağladılar. Buyurun əziz dostlar, karobkasından çıxartdım. Bax, bax, Fredrik Konstantin mexanika. Özdə bu mexanizma hər saatda olmur, ha, onu da deyim sizə. İdeal təptəzə, qiyməti 3000 AZN və qiymətindən qat-qat aşağı satılır. Bax bu saat. Buyur Zaur, bunları da yığ yavaş yavaş. Ver bunu. Əziz dostlar, bahalı saatlara baxacaqsınız bu günləri. Görürsünüz də. Hamısı bahalı, hansı ki insanlar axtarır bu saatları. Bizim belə idi, bütün gözəl saatları alırıq hamısını. Maurice Lacroix. Orijinal mexanika əziz dostlar, avtomatik qolda qurulan. Görürsüz? Buyurun. Qiyməti 1200 AZN. 1200 AZN əziz dostlar. Maurice Lacroix əziz dostlar. Mexanika. Bax, burada bir gerək Zaurun köməyi lazım. Zaur bu neçədir? Məncə 2000-dir, mənə elə gəlir. Maurice Lacroix. Evet. Hə? Hə? Bəli, bəli. Qiyməti 2000 manat. Görürsünüz əziz dostlar. Maurice Lacroix. Buyurun. Görürsünüz nə gözəl saatdır. Qiyməti mənə elə gəlir 1000 manatdır. 1000 AZN. Perlet saat əziz dostlar. Buyurun. Bu neçədir perlet? 1600 manat. 1600 manat. O qədər saat var ki, yadımda qalmır da. 1600 manat. Bunun adı nədir? Tudor. O, orijinal Tudor. Buyurun əziz dostlar, mexanika orijinal Tudor. Görürsünüz. Buna nə deyək, Zaur? 3000 manat. 3000 manat. Görürsünüz əziz dostlar. Bu da belə. Bunu yığışdırdılar. Deməli, orijinal Raymond Well. Görürsünüz əziz dostlar. Orijinal Raymond Well. Axşamı xeyir. Arxasına baxın. Çox sağ ol. Mexanikadır. Sağ ol. Buyurun zəng eləyin. 050 331 44 84-ə zəng eləyin. Orijinal Raymond Well. Xoşunuza gələn saatın şəklini çəkin. Çünki yaddaş yoxdur. Yaddaş itib. Orijinal Corum. Mexanika. Orijinal Corum. Buyurun. Mexanika görürsünüz də. Əziz dostlar, xoşunuza gələn saatın şəklini çəkin 050 331 44 84-ə atın. Bəli əziz dostlar, deməli bir gözəl də buradadır maşallah. Raymond Well-ə baxın. Orijinal. Çünki bunun qiymətini mən dəqiq bilmirəm axı. Bu nə qədər? 4000 1200 manat. 1200 nə qəşəng. Mexanikadır 1200 AZN. Orijinal Raymond Well. Əziz dostlar, bunun adı nədir Ayzar? Van der Baan. Van der Baan. Mexanika. Bu neçə çıxır? 1500 manat. 1500 AZN. Bir qardaş orada bayaqdan yazır ki, bəs zigzag var. Zigzag məndə bir 20 dənə var. Amma biri buradadır, bu işlənməyib. Bunu 600 manat orijinaldır bax. Təmiz Yaponun əli ilə yığdığı saatdır bax. 600 manatdır. Bir dənədir ondan. Bir nüsxədir cəmi. Bunları göstərdim mi? Yox. Buyurun. Raymond Well, əziz dostlar 1600 manat. Bu nədir? Maruz bak. Maurice Lacroix. Buyurun mexanik əziz dostlar. Öz zamoku ilə. Bu neçə çıxır Maurice? 1600 manat. 1600 azayım. Dəftərdədir, gərək dəftərə baxam, yadda qalmır. Orijinal Hamilton mexanika. Alo. Görürsünüz. Mexanika. Aleyküm selam. Orijinal Hamilton əziz dostlar. Buyurun, bunları Zaur da yaxşı bilir. Dəftərdədir, mən yaddaş yoxdur məndə. Gözəl saatlarımız çoxdur əziz dostlar. Hələ o qədər sizə orijinal saat göstərəcəm. Diqqətiniz burada olsun. Alo. Salam. Orijinal mexanika Swarovski saatdır. Qiyməti 1000 manatdır əziz dostlar. 1000 azıyla görürsünüz. Rolex saatdır əziz dostlar. Korobkada pasportu filanı. Mexanikadır 280 azıyın. Görürsünüz 280 azıyın. Orijinal Mont Blanc'dır əziz dostlar. Buyurun. Mont Blanc'dır. Görürsünüz, xoşunuza gələn saatın şəklini çəkin. Atın 050 331 44 84 atın. Qızıl yazırsınız, qızıl var ya onu almayasınız. Çünki öz qiyməti 18 min dollardır, 15 min manata satırıq. Qəti qola taxılmayıb. Orijinal Gucci. Buyurun əziz dostlar, orijinal Gucci 450 manat. 450 adı. Bunu istəyən çoxdur. Qollarına gəlmir. Sepinin artığı mı yoxdur. Kimin qoluna gəlirsə ideal saatdır, buyurub gələ bilər. Buyurun əziz dostlar, skelet saatdır. Skelet görürsünüz də. Görürsünüz. Skelet saat 500 manat. Bax bu saat. Raymond Well. Orijinal mexaniki Raymond Well. Qiyməti 1000 manat. 1000 manat əziz dostlar. Orijinal Longines. 700 manat mexanika. Mexanika 700 manat əziz dostlar. Buyurun. Orijinal Zenit. Zenit saat orijinal əziz dostlar. İsveçrənin saatıdır. Qiyməti 700 manat. 700 AZN. Görürsünüz əziz dostlar. Maşallah olsun. Saat çoxdur. Orijinal Maurice Lacroix'dir bu deyəsən. Hə. Buyurun. Orijinal Maurice Lacroix qiyməti 700 manat. Baxın 700 manat. Gözəl də saatdır. Buyurun. Orijinal Tissot Mexanika. Buyurun. Avtomatik qolda qurulan qiyməti 750 AZN əziz dostlar. Karovka, pasport hər şeydə var. Orijinal Tissot. Heç kimdə bu qədər Tissot yoxdur, xarici saat. Görürsünüz, qiyməti 600 manat. Görürsünüz əziz dostlar. Bu da belə. Bunlar, bunları götür. Aha. Qızıl saat neçədir? Qızıl saat biri Omega'dır. Omega'nı 7000'ə verərəm sizə. Bir də Zenit'dir, işlənməmiş. Qola vurulmayıb, qəti upakovkada. Öz qiyməti 18 min dollardır. 15 min manat. Əziz dostlar. Elman salam, axşamın xeyir olsun qardaş. Casio var, Casio var, bura gəlməlisin, doludur ora. Səhifədə çoxdur. Orient mexanika olur da, Orient var. Var. Mexanika çoxdur saatlarımız. Bax, belə bir saatımız var əziz dostlar, təptəzədir, baxın. Longines mexanika. Buyurun. Qiyməti 150 manat. Təptəzə bax. İdealdır. 150 AZN. Sonra nedir bunun adı? Toy Watch. Toy Watch'umuz var. Karopkası, planı, sumkasına kimi. Salafanda qiyməti 100 manat. 100 AZN əziz dostlar. Bəli. Saatımız çox değil maşallah. Budur. Açıyorum. Hay maşallah. Buyurun. Dünyada 500 dənə bırakılıp bu saattan. 172. bu saattir. Qola taxılmayıb. Dünyada 500 dənə bırakılıp. Görürsünüz. Qiymətindən də qat-qat aşağı satırıq. Yerimiz şəhərin mərkəzi Targovu. Şaurma 1 var, Padval şaurma. Düz onun yanında. Qiyməti 3500 manat. Əziz dostlar. Bax bu saatın. Avtomatik filan fəsməkan. Hər şeyi. Orijinal Mido. Mexanika, mexanizma 7750. Buyurun əziz dostlar, orijinal Mido avtomatik qolda qurulan qiyməti 1000 manat. Orijinal Breitling. Breitling əziz dostlar, buyurun. Orijinal Breitling qiyməti 4000 manat. 4000 manat. Görürsünüz. Buyurun əziz dostlar, Maurice Lacroix. Qiyməti 1200 manat. Avtomatik qolda qurulan. Bəli, əziz dostlar. Əziz dostlar, belə bir gözəl orijinal saatımız var. Bu da çox gözəl saatdır və bahalı saatdır. Oris saatı. Görürsünüz də. Buyurun, avtomatik qolda qurulan Oris. Qiyməti 2600 AZN. Görürsünüz 570 nəfər bizi izləyir əziz dostlar. Bax belə. İnanırsınız burada elə saat var ki, mən onu sizə göstərmirəm. Yəni qiyməti o qədər bahadır ki, mən utanıram onu deməyə. Bəli. Hansı? Al. Gösterdim onu. Gösterdim. Orijinal Breitling'i deyir əziz dostlar. Açıldı bu bir karobka. Orijinal Perilet. Əziz dostlar. Bunun qiyməti desən 4000 də. 3. Hə? 3 3. 3000. Buyurun. 4000'e satmışıq ama bunlardan. Görürsünüz. Bəli əziz dostlar, deməli Əziz dostlar, qəşəng lut saatımız var. Görürsünüz. Son qiymət 150 manat. Sonra orijinal Breitling 3500 manat. Amma bu xarici saatlərdə çox bahalı saatlardır bunlar. Mən göstərdiklərim. 3500 manat Breitling saatı. Buyurun əziz dostlar, orijinal Breitling. İçi ağ rəngdə. Qiyməti 3500 manat. Görürsünüz. İdealdır bax. Orijinal Certina. Buyurun əziz dostlar, orijinal Certina. Mexanika. Bu neçədir Zaur? 1000 manata. Gözəl. Buyurun. 1000 manata. Orijinal Certina. Gözəl saatda avtomatik qolda qurulan. Bəli, 536 nəfərə düşdü. Al bunu. Var, yoxsa gətirəcəksən? O karobkada da var saatlar. Ne, hamısı karobkalardadır. Bir də sizə mən elektronda almışıq. Elektron saatlar. Zenit saatı göstər zəhmət olmasa. Zenit, hansı Zenit? O bayaqkini. Yığışdırdın onu Zenit'i. Qızılı istəyirlər. Hansı qızıl? O qızılı. Hadi o bahalı şeydir. Onu istəməz. Salam əmi, aleyküm salam. Sertina 38-41'dir. O razmeri neçədir? 41 olar o. Böyüdür. 41. 41'dir, 41. Radolarımız var bu daha. Təptəzə 150 manat. Təptəzədir ama. Radolarımız var. Baba, baba, baba. 130 azıyla. Demək olar işlənməyib heç. Zenit geldi əziz dostlar. Zenit aç şöyle. Aç bunun karobkasını aç. Bu karobkaların kuyruğu. Aç. Bak bu da onun üstünün hələ çoludur. Bak bu da onun karobkasıdır. Gördüğünüz kimi. Görürsünüz də karobkası da aç karobkanı. Kaldır. Ay sağ ol. Baxın Zeniti sizə göstərirəm. Amma qaldırın da. Baxış sayın qaldırın zəhmət olmasa. Çıxart bunu Zaur. Çıxart pasportu, sertifikatı amma istifadə olunmuyor əziz dostlar. İstifadə olunmuyor. Bax qızıl 45 qram 750. Qəti qola vurulmayıb. Bu da sizin dediyiniz Zenit. İstifadə olunmuyor əziz dostlar. Avtomatik qolda qurulan. Hamısı bunlar da qızıldı babalar. Hamısı qızıldı əziz dostlar. Qiyməti 15.000 manat. Görürsünüz ha? Təptəzə. Şu, yığışdır bunu. Çünki mən bunları paylaşmaqda məqsəd oldu ki, mən bunu bütün saytlarda paylaşıram. Orada hamı maraqlanır. Başa düşürsünüz. Əsasən YouTube'da olur. YouTube'dan mənim o qədər müştərilərim gəlir, gəl görəsiniz. Aryen saatlarınızı göstərə bilərsiniz. Aryen sən nə istəsən onu de deyim getsin də. Çoxdur Aryen. Bir 40 dənə 50 dənə Aryen var. Bu da belə əziz dostlar. Amma şahı budur da. Bu qola taxılmayıb baba. Orijinal Yapon saatıdır bax. Təmiz. Alo. 600 manatdır o Evet. saat. Salam. Buyurun. Ha belə bir ilan saatımız var. Ne var? Təptəzə ilan saatıdır qadın üçün. Qiyməti 40 manata. Gətirəsən baxarım. La bu Sadəcə baxar. belə. Gövşətini alma. Əziz dostlar, yaxşı yadıma düşdü. Şəkil məkil mənə atmayın. Şəkili kimə atsaz baxmayacaqlar. Bəhanə eləyəcək ki, almıram. Pis qurtardı. Canlı gəlməlidir, canlı baxmalıyıq saata. Şəkillə bir dəfə saat aldım. 400 manat pul verdim. Gəldi 2 tay çıxdı. Mümkün deyil. O nağd əldə baxılmalıdır. Saatlarımız çoxdur maşallah. Əziz dostlar, belə-belə işlər. Nə göstərir biz sizə? Görmüsünüz bu saatları. Bax, belə bir gözəl saatdır. Görürsünüz təptəzə bax. Qiyməti 60 manat. Təptəzə. Bir qardaş gəldi bir 2-3 gün bundan qabaq yanıma. Bu arada söhbət eləyək də. Dedi bu saatı Bakıda hər ustada bir 10 gün qalıb. Düzəldə bilmirlər. Baxan kimi dedim ki, nömrə səhifədə var. Dedim düzələr 3 gündən sonra gəl apar. Saatı söktüm. Ay dədə. Saat bir dəfə olsun təmirə getməyib. Detalların çoxu yeyilib. Onu elə yaratdım. Görün buralardaydı bayaqlarım. Onu elə düzəltdim. Qədimi saat idarə etdim. Neyse bu gərək axtarasın. Bilirsiniz niyə? Hər bir insan öz işindən zövq almalıdır. Başa düşürsünüz? Mən işimdən ləzzət alıram da. Nömrəmiz 050 331 44 84-ə zəng eləyin əziz dostlar. Bəli, bəli, bəli. Ulis Nardin satıldı originalı. İki dənə idi, ikisini də aldılar. Bəli. Amma mən bir də onu deyim, saat almaq üçün gərək bura gələsiniz. Çünki 17 min, 16 min saatımız var. Bunun hamısını mən necə göstərim burada? Burada biz çox cüzi miqdarda saatlar göstəririk, əziz dostlar. Elə bil ki, onun 20 faizini göstəririk. Bəlkə də 20 də deyil. Yəni saatlarımız çoxdur. Həddindən artıq çoxdur. Elə saat var orada ki, elə saat olub ki, Alo. 3 aydır, 4 aydır qalıb satılmırdı. Tamam. Paylaşan kimi üstündə dava olub. Tamam. Allah'ın olsun, dava olub. Var var. Tissot saat orijinal olsa götür gel alım. Kaç yıllar neçədən başlayır? Kaç yıllar 40 manatdan. 40 manata. Bax bu saat Volkswagen maşını alanda üstündə verirlər bax. Orijinaldır. 50 manata. Bax burada saat var ki, məsələn bunun qiyməti bir 1500 manat var bax. Mavada. Sonu 500'e veririk. Sonu 500 manat. Başa düşürsünüz əziz dostlar. Ha. Bu xaricilər gəlir, saatları çoxun Kaliforniyadan gətirirlər. Bax pay gətiriblər. Baba Allahın olsun bax. Bunu pay gətirirlər xaricdən. Görürsünüz? Maraqlı olsun deyini göstərirəm. Asmışam bura yadıma düşdü. Qadın saatına bana bax, salafandadır. Bakını gəz belə şey yoxdur. Görürsünüz? Kaliforniyadan gətiriblər 100 manat. Kim bunun birini tapsa orijinal bax bu vəziyyətdə. Bunu ona pay verəcəm. Yəni yoxdur. Yoxdur əziz dostlar. Bax belə. Hə, bir dənə də gözəl mənim Rolex'im var. Sarı rəngdə amma işlənməyib ha. 120 manata. Mexanik avtomatik təptəzədir bax. 120 az eynə. Eka Drive biz almırıq. Əziz dostlar, heç siz də almayın. Çünki xarab olanda bateriyası 150 manatdır. Heç kim də tapa bilmir. İnsanlar Bəs əziyyət çəkir. Əziz dostlar, mən elə gəlir ki, bugünkü verilişimiz bəs eləyir. Bizim şəhərin mərkəzindədir iş yerimiz. Malakan bağı eşitmişsiniz də. Malakan bağının yanında Səməd Vurğun adına Rus dram teatrı var. Onun yanında Tava da restoranı. Deyirlər nə restoranı? Deyirəm Tava. Evdə tava var, kartoşka pişirməyə deyir var. Tava yadında qalar da Tava da restoranı. Onun yanında Papaq restoranı. Başa papaq kursunu. Papaq restoranı. Onun yanında da Türklərin restoranı var. Namlı kabab. Onunla üzbəüz gir padyezə. İçəridədir bizim dükan. Burada. Və şəhərin mərkəzində şaurma birə yaxın, padval şaurma. Ona yaxın mərkəzdəyik biz. Əziz dostlar, Zaur istəyənlər, Zaur Əhmədlidə Zoluşka dükanı içində saat işləyir. Mobil nömrəsini yazın. 055 249 50 50. Bizim nömrələrimiz 050 055 077 331 44 84'dür. Azərbaycanın bütün rayonlarına çatdırma var əziz dostlar. Gəlin qulluğunuza hazırıq. Bir də şəkil şükür yollamayın. Canlı gəlməlidir saat, canlı baxılmalıdır saata. Şəkildə allana bilirik. Və yaxud qiymət desəm də səhv olar. Onu istəmirik biz belə olsun. Burada 5-6 nəfər işləyirik. Yəni biləsiniz. Nə qulluğunuz olsa canla başla qulluğunuzuyuq. Ürəyi istəyən saatda görəndə xahiş edirəm şəklini çəkin. Atın mənim WhatsApp-ma ki bu saatı sizə görmüşəm. Bu saat qalır və yaxud satılır. Biz sizə düzgün məlumat verəcəyik. Əziz dostlar sağ olun. Gecəniz xeyrə qalsın. Öpürəm sizi. Sabah bu proqrama YouTube'da olacaq bu veriliş. Yazırsınız ayın 14'ü 5. ay 26. il saat adı TikTok'ta verilişe yeniden baxa bilərsiniz. Sağ olun əziz dostlar. Gecəniz xeyrə qalsın. Sağ olun. Sağ olun.